Salam Reklamlaş kanalının izləyiciləri. Bugün sizə Yasamal rayonu Yeni Yasamal qəsəbəsində 77 saylı marşrutun son dayanacağında yerləşən 18 mərtəbəli binanın 5-ci mərtəbəsində zəif təmirli, dəyərindən ucuz qiymətə satılan, təcili satılan bir mənzil təqdim edirik. Mənzil bir otaqdan iki otağa düzənmiş bir mənzildir. 47 kvadrat ölçüdədir. Bir dəqiqə dedim, 18 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bina bu ərazinin ən yaxşı binalarındandır. 2 ədəd Yaponiya istehsalı liftlər var blokda. Geniş həyəti və səliqəli, geniş və səliqəli həyəti, yeraltı avtoparkingi var. Mənzil kənar dairəvi yola baxır. Gün düşən mənzildir. Xocasən gölün görürsünüz buradan. Yeni Yasamalın yuxarı hissəsidir, 77 saylı marşrutun son dayanacağında. 47 kvadrat ölçüdə bir otaqdan iki otağa düzəlmiş bir mənzildir. Hal-hazırda qonaq otağını təqdim edirik sizə. Evdə təmir işlərinə ehtiyac var. Bu mənzillərin təmirliləri hazır. Təmirliləri, yaşanılmalı vəziyyətdə olan təmirliləri əsasən satılır 72-73 min ən aşağı qiymət. Bu mənzilin qiyməti isə çox aşağı bir qiymətdir. Videonun sonuna doğru məlumat verəcəm. Qonaq otağını göstərdik sizə. Təxminən 15-16 kvadrat ölçüdə, bəlkə də biraz da çox bir qonaq otağı var mənzilin. Geniş ölçüdə dəqiqətən qonaq otağı. Qonaq otağından bu hissədə mətbəx yararlıb. Koridordan kəsilib bu hissə və bu hissədə mətbəx yararlıb. Yəni, bir otaqdan iki otağı düzəlmək üçün kifayət qədər normal mətbəx sayılır bu. Evə əl gəzdirilməlidir, kirayədə olub uzun müddət mənzil. Əl gəzdirilməlidir, yüngül təmir işlərinə ehtiyac var mənzildə. İndi isə yataq otağını təqdim edək sizə, mənzilin balkonu da var. Balkona yataq otağından çıxa bilirsiniz. Kombi sistemidir mənzilin istilik sistemi. Bir daha qeyd edim, Yeni Yasamal 77 saylı marşrutun son dayanacağında 18 mərtəbəli yeni tikili binanın 5-ci mərtəbəsində kubçalı binadır. Mənzilin sənədləri qaydasındadır. Mənzil bazar dəyərindən olduqca aşağı qiymətə təklif edilir. Təcili qiymətə satılır bu. Mənzilin qiyməti 62 min manatdır. Zəif təmirli mənzildir. Videodan rahatlıqla görürsünüz bunu. Təxminən 4-5 min manat məbləğində mənzilə əl gəzdirilsə, mənzil ən azından alacağı müştərini 4-5 min qabağa, yəni xeyir etdirəcək bir mənzildir, qabağa salacaq bir mənzildir. 18 mərtəbəli binanın 5-ci mərtəbəsi, 47 kvadrat ölçülü mənzil, cəmi 62 min manat. Yeni Yasamal, kifayət qədər əla bir binada bir otaqdan iki otağa düzəlmiş bir mənzil. Mənzil haqqında bu qədər. Ətraflı məlumat üçün qeyd etdiyimiz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Qiymətdə cüzi də olsa indirim olmayacaq. Bugünlük bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləklə, hörmətlə və Reklamlaş.